İctimai fəal Bəxtiyar Hacıyevin məhkəməsi zamanı Xətai rayon məhkəməsinin önündə özünü Xətai rayon polis idarəsinin əməliyyatçısı kimi təqdim edən şəxsin jurnalistlərə və hüquq müdafiəçilərinə qarşı köbutluq etməsi ciddi narazılığa səbəb olub. Bu haqda hüquq müdafiəçisi Zəfər Əhmədov öz sosial şəbəkə hesabında video çəkərək məlumat verib. Həmin görüntüləri təqdim edirik. Yəqin ki, artıq qərar qəbul olunur. Çünki jurnalistlərə qarşı da güc tətbiq olunur. Və mən gördüyünüz insan, gördüyünüz özün əməliyyatı kimi təqdim edir, amma kim olduğunu bildirmir. Siz kimsiniz vətəndaş? Siz kimsiniz vətəndaş? Ağzımın içini çəkməyə keçməsin. Niyə buradasınız? Deməli mülkü paltarda olan bir nəfər bilinmir kimdir. Güc tətbiq edir. Xanımlara qarşı, jurnalistlərə qarşı, hüquq müdafiəçilərinə qarşı. Bozarma üstümə. Keçin belə. Keçin Zəhmət olsun. Keçin Zəhmət olsun. Keçin Zəhmət olsun. Şəxsən səylə bağlı sabah generala mən səylə bağlı mərzə edəcəm. Bəs şəxsən səylə bağlı. Görərsən. Əməliyyatçılar tamamilə vəhşi kimi davranırlar. Qeyri-insani münasibət göstərirlər. Yolu açmak için ora boş. Keçəyə Sezgin, sezgin. Ama insanlar yüzü Mehmet'e olmaz. İnsanlara karşı böyle çok oldu olmuyor. Elan olunmuşdu ki, məhkəmə saat 5-də olmalıdır. Saat 6